Bugün 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlılar Mkırtıçyan Lüdvik Mkırtıçeviç və Xosrovyan Alyosha Aramayisoviçin cinayət işi üzrə məhkəmədə ittiham aktı elan olunub. Akta göstərilib ki, Lüdvik Mkırtıçyan və Alyosha Aramayisoviç 1-ci Qarabağ müharibəsi dövründə azərbaycanlı əsirləri işgəncə altında saxlayıblar. Onlar cinayət əməllərini bir neçə erməni ilə cinayət əlaqəsinə girərək həyata keçiriblər. Təqsirləndirilən Lüdvik Mkırtıçyan 2016-cı ilin aprel döyüşləri zamanı da Azərbaycan ordusuna qarşı döyüş əməliyyatlarında könüllü iştirak edib. 2020-ci il başlanan döyüşlər zamanı da o könüllü olaraq bu döyüşlərə cəlb olunub. 2020-ci il 15 oktyabrda Azərbaycan Silahlı Qüvvələrinin əskəri Əskərov Firavan Xambala oğlunu qətlə yetirib. Həmin gün o, Azərbaycan ordusu tərəfindən əsir götürülüb. İttiham aktına görə digər təqsirləndirilən Xosrovyan Alyosha isə ötən il oktyabrın 3-də Cəbrayıl şəhəri yaxınlığında Azərbaycan ordusunun hərbiçiləri tərəfindən saxlanılaraq əsir götürülüb. Hazırda bu cinayətkarların əməllərindən zərər çəkmişlərin dindirilməsi prosesi gedir. Prokuror bildirib ki, ibtidai istintaqa ifadə verən zərər çəkmişlərin ifadələri təsdiqlənib, həmin zərər çəkmişlərin ifadələri Şuşa şəhərindəki həbsxanada yoxlanılıb və sübutlar ifadələrlə düz gəlib. Qeyd edək ki, növbəti məhkəmə prosesi iyunun 16-sında keçiriləcək. Ümumiyyətlə, sülh və insanlıq əleyhinə müharibə cinayətləri törətmiş şəxslərə hansı cəza kəsilməlidir? Beynəlxalq hüquqa görə bu necə tənzimlənir? Bu və digər sualları Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Millət Vəkili Nizami Səfərov cavablandıracaq. Xoş gəlmişsiniz Nizami müəllim. Xoş gəlmişsiniz. Sağ olun. Qeyd etdiyimiz kimi bugün iki erməninin məhkəmə prosesi keçirildi və növbəti məhkəmə prosesi keçirildi və bu şəxslərə hansı cəza verilə bilər və beynəlxalq hüquqda bu necə tənzimlənir? Ümumiyyətlə, 2-ci Dünya Müharibəsindən sonra beynəlxalq cinayətlərə görə soyqırım, insanlıq əleyhinə cinayətlər, müharibə cinayətlərinə görə cəzasızlığın aradan qaldırılması qlobal səviyyəsində həyata keçirilən ən mühüm hüquqi tendensiyalardan biridir. Dəfələrlə bir şahid olmuşuq ki, dünyanın müxtəlif nöqtələrində törədilən beynəlxalq cinayətlərə görə istər beynəlxalq məhkəmə orqanlarında, istərsə də dövlət daxili məhkəmələrdə bir sıra proseslər həyata keçirilib. Bugün Azərbaycanda müharibə caniləri üzərində həyata keçirilən proses də məhz bu qəbildən olan bir hüquqi prosesdir. Və mən öncəyə qayıdaraq xatırlatmaq istərdim ki, ilk belə proseslərdən biri 60-cı illərdə İsrail məhkəməsində 2-ci Dünya Müharibəsi dövründə Yahudilərin tamamilə məhv edilməsinə görə məsuliyyət daşıyan Alman Gestaposu 4-cü şöbəsinin rəisi Adolf Eichmann üzərində keçirilmişdir. Sonrakı dövrlərdə Yugoslaviya, Ruanda ərazisində törədilən cinayətlərlə bağlı bir sıra Avropa ölkələrində, Almaniyada, Danimarkada, İsveçrədə və digər Avropa ölkələrində bu cür proseslər keçirilib və nəzərə almaq lazımdır ki, həmin cinayətlərə görə ümumiyyətlə beynəlxalq hüquqda universal yurisdiksiya tətbiq edilir. Universal yurisdiksiya o deməkdir ki, bu cinayəti törədən insanların şəxsiyyətindən, milliyyətindən və cinayətin törədilməsi yerindən asılı olmayaraq müharibə caniləri istənilən dövlət tərəfindən saxlanılıb ədalət mühakiməsi qarşısında cavab verə bilərlər. Azərbaycan məhkəməsinin həyata keçirdiyi bu prosesə qayıtdıqda bir mənalı olaraq qeyd eləmək lazımdır ki, bu proses beynəlxalq insan hüquqları hüququndan irəli gələn bütün standartlara cavab verir və əsasən ədalətli mühakimə, ədalətli mühakimə hüququ təmin edilir. Bu şəxslər, yəni ittiham olunan canilər təmin olunublar vəkillərinin, onların tərcüməçiləri var və onlara müdafiəsi üçün lazımı şərait yaradılıb. Nəzərə almaq lazımdır ki, öz mahiyyətinə görə beynəlxalq cinayətlər digər cinayətlər əsaslı şəkildə fərqlənir və nəzərə almaq lazımdır ki, məhz bu prosesdə də biz bunun təzahürlərini görürük. Bu cinayətlərə münasibətdə heç bir müddətlər tətbiq edilmir və 1968-ci ildə BMT müvafiq konvensiya qəbul edir. Müharibə cinayətləri insanlıq əleyhinə cinayətlərə görə müddətlərin tətbiq edilməməsi. Azərbaycan Respublikası həmin konvensiyanı 1997-ci ildə ratifikasiya etmişdir və Cinayət Məcəlləsinin 75.5-ci maddəsində həmin konvensiyadan irəli gələn öhdəlikləri öz daxili qanunvericiliyinə daxil etmişdir. Yəni, burada istər beynəlxalq hüququ müstəvidə, istərsə də xüsusi olaraq
bu cür cinayətlərə irəli sürülən tələblər bir mənalı olaraq gözlənilir. Nəzərə almaq lazımdır ki, bu cür cinayətləri törədən şəxslər ya uzun müddətli azadlıqdan məhrum etmə cəzasına, ya da ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilə bilər. Bunun bariz nümunəsini biz bir neçə gün öncədən Yugoslaviyada Srebrenica'da cinayət törətməyə görə məsuliyyət daşıyan müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər törətməyə görə Sarayevada məsuliyyət daşıyan Ratko Mladic'in işində. Həmin şəxs Yugoslaviya üzrə ad hoc tribunal tərəfindən ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdir və hazırda apellyasiya palatası həmin hökmü qüvvəsində saxlamışdır. Yəni bu şəxslərə hər bir halda uzun müddətli azadlıqdan məhrum etmə cəzası və ən ağır cəzalardan biri olan ömürlük azadlıqdan məhrum etmə cəzası təyin oluna bilər. Nizam müəllim, bugünkü prosesdə zərər çəkmişlər də dindirildi və həqiqətən də tükürpədici faktlar açıqladılar. Gəlin onlardan birinə diqqət eləyək. 1995-ci il mart ayının 21-i idi. Noruz bayramı günü mənim ermənilər gözümü çıxartdı. Həmin göz ki, yəni nişan alan gözdür. Prisilini qlaz deyirlər də. Onu çıxartdılar. O pastayanı bizi döyən zaman mən onların nakolkalarına, bədən zicilərinə fikir verdim ki, görüm nə yadda saxlanan. Onu mən çoxdandan bilirdim ki, o Ludwig Mitrichyanın familiyası Ludwig Mitrichyan Mitrichyanoviç nədir? Həmin ona görə də LMM yazmışdı nakolka. O əlin üstündə var idi. Və özünüz də gördünüz ki, məhkəmə zalında mən onu təsdiq elədim ki, bu insan həmin insandır. Eynən də Xosrevin Lyosha. Yəni onların Alyosha deyirlər, ləqəbləri Lyosha ilə Lyoxadır. Biri Lyoxa, biri Lyosha. Mən vaxtı ilə onlara demişdim, orada olanda da demişdim ki, zaman gələcək biz qarşılaşacaq. Və şükür Allahın bu gününə təşəkkür edirəm Ali Başkomandanımıza, ordumuza ki, belə bir vəziyyətdə həm torpaqlarımızın azad olunmasında qalibiyyət qazandıq və bunlar bu şərəfsizlərin ələ keçirib müttəhim kürsündə bizim qarşımızda oturdu. Nizam müəllim, gördüyünüz kimi, yəni bu ermənilər, hansı ki ittiham olunan ermənilər, Ludwig Mikrtıçyan və Alyosha Aramayeviç bir neçə maddə üzrə ittiham olunurlar. Onlar müharibə cinayəti törətməkdə, işgəncə verməkdə, sərhədləri qanunsuz keçməkdə və eyni zamanda ölkə daxilində qanunsuz qruplaşmalar yaratmaqda ittiham olunurlar. Siz bayaq qeyd elədiniz ki, bunlara ömürlük cəza verilə bilər. Və belə deyək də, tez-tez rastlaşırıq erməni diversantlar keçir, sərhəddə keçirlər. Yəni, neynəmək lazımdır ki, bu diversantların keçməsinin qarşısını alınsın? Bu cür hadisələrdən sonuncu dəfə biz Kəlbəcər rayonu ərazisində bir sıra diversantların yaxalanması ilə bağlı rastlaşmışdıq və nəzərə almaq lazımdır ki, çox təəssüf ki, ermənilər bu regionda yeni formatın, yeni əməkdaşlıq formatının qurulmasına baxmayaraq və ən əsas məsələlərdən biri sərhədlərin, delimitasiya, demarkasiya işlərin həyata keçirilməsinə baxmayaraq yenə də təxribatlardan və diversiyalardan əl çəkmirlər. Burada çox mühüm bir sıra hüquqi məqamlar var. Hətta nəzərə alsaq ki, bu diversantlar Ermənistan silahlı qüvvələrinə mənsub olan şəxslərdir. Bir mənalı olaraq burada qeyd eləmək lazımdır ki, heç bir halda bu şəxslər hərbi əsir qismində tanına bilməz. Və onlarla rəftar beynəlxalq humanitar hüquq çərçivəsində deyil, Azərbaycanın cinayət qanunvericiliyi çərçivəsində həyata keçirilməlidir. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə, beynəlxalq humanitar hüquqda təşəkkül tapmış hərbi əsir anlayışı, hərbi əsir termini bir sıra mühüm məqamları ehtiva edir. Və bu məqamlardan ən əsası 3 saylı Cenevrə Konvensiyasında, yəni hərbi əsirlərlə rəftar haqqında Cenevrə Konvensiyasında və həmin konvensiyalara bir saylı əlavə protokolda əksini tapmışdır. Yəni hansısa bir şəxsi hərbiçini hərbi əsir qismində tanınmaq üçün mütləq və mütləq şəkildə silahlı münaqişənin mövcudluğu lazımdır. Yəni 10 noyabr 2020-ci ildə Azərbaycan Respublikasının prezidenti, Rusiya Federasiyasının prezidenti və Ermənistanın baş naziri tərəfindən bəyanat imzalandı və beləliklə də hərbi münaqişə, silahlı münaqişə artıq tarixi bir fakt oldu. Möhtərəm cənab prezident bunu dəfələrlə qeyd etmişdir. Yəni heç bir silahlı münaqişə mövcud deyil. Bu müddətdən sonra Azərbaycan Respublikasının ərazisinə
diversant qismində, terrorçu qismində və ümumiyyətlə cinayətkar qismində daxil olan hər bir şəxs Azərbaycan Respublikasının cinayət məcəlləsi ilə məhkum edilə bilər və nəzərə almaq lazımdır ki, bunu əməllərin qarşısı hər bir zaman qətiyyətlə alınacaq və bunu bizim mənfur qonşularımız bilməlidir. Yəni, burada heç bir humanitar hüquqdan söhbət getmir və həmin şəxslər Azərbaycan Respublikasının cinayət məcəlləsi ilə nəzərdə tutulmuş maddələrlə cinayət məsuliyyətinə cəlb edilib, cəzalandırılacaqlar. Nizam müəllim, bugünlərdə erməni silahlı qüvvələrinin polkovniki Koryan Qumaşyan işğaldan azad olunan Kəlbəcər və Laçın rayonları ərazisinə 17 maşın mina bastırıldığını etiraf edib. Ümumiyyətlə, bax bu etiraflar nəyə hesablanıb və o mina xəritələrini əsirlərlə dəyişdirilə biləcəyini də qeyd edib. Yəni, bu mübadilə nə dərəcədə ədalətlidir və ümumiyyətlə, silahlı qüvvələrin polkovnikinin belə bir etirafda bulunması bu ölkəyə qarşı hər hansı bir cinayət faktı ola bilərmi? Bir mənalı olaraq nəzərə almaq lazımdır ki, ümumiyyətlə, Azərbaycan ərazilərində minaların yerləşdirilməsi heç şübhəsiz müharibə cinayətidir. Bu cür əməllərdə əli olan şəxslər müharibə caniləridir. Yəni, bunun başqa bir hüquqi tərifi yoxdur. İkinci bir məsələ hərbi əsirlərlə bağlı. Azərbaycan Respublikasının prezidenti möhtərəm cənab İlham Əliyev dəfələrlə qeyd etmişdir ki, bizdə heç bir hərbi əsir yoxdur. Müvafiq bəyanat imzalanandan sonra Azərbaycan Respublikası hər bir hərbi əsiri Ermənistan tərəfinə təqdim etmişdir. Bir daha qeyd edirəm, məsələ sırf beynəlxalq hüquqi kontekstdə baxılmalıdır və bugün Azərbaycan Respublikası ərazisində hərbi əsir yoxdur. Azərbaycan Respublikası ərazisində yaxalanan digər şəxslər, bunlar diversantlardır, terroristlərdir və bunların barəsində müvafiq cinayət işləri açılıb və lazımı araşdırmalar da aparılır. Qeyd etdiyiniz sualın ikinci ən mühüm aspekti bu minalarla bağlıdır və Ermənistan tərəfindən Azərbaycan Respublikasına minalanmış ərazilərin, sxemlərinin və kartalarının təqdim edilməməsidir, xəritələrinin. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə beynəlxalq müstəvidə minalarla bağlı iki çox mühüm konvensiya mövcuddur və bunlardan biri 10 oktyabr 1980-ci ildə BMT çərçivəsində həddindən artıq xəsarətlər yetirən və hədəf seçməyən hesab oluna bilən müəyyən adi silahların qadağan edilməsi və ya məhdudlaşdırılması haqqında konvensiyadır. Bu konvensiyanın 3 əlavə protokolu olmuşdur və 1997-ci il 18 sentyabr tarixində Kanadanın paytaxtı Ottawa şəhərində piyadalar əleyhinə minaların tətbiqinin, yığılmasının, istehsalının verilməsinin qadağan olunması və onların məhv edilməsi haqqında konvensiya olmuşdur. 1980-ci il tarixli konvensiya dair 2 saylı əlavə protokol bu, minalar, mina tələlər və digər qurğuların qadağan edilməsi və məhdudlaşdırılması haqqında protokol əhəmiyyətli dərəcədə bu cür silahların tətbiqini qadağan etmişdir. Bu protokolun 3-cü maddəsinin 2-ci hissəsinə görə istər hücum, istərsə də müdafiə zamanı minaların mülki əhali və ayrı-ayrı mülki şəxslərin əleyhinə qarşı heç bir halda istifadəsinə yol verilmir. Protokolun 3-cü maddəsinin 2-ci hissəsində isə hədəf seçə bilməyən, yəni mülki əhali və legitim hərbi hədəflər fərqləndirməyən, mülki şəxslərin təsadüfi ölümlərinə və ya yaralanmalarına səbəb olan silahların tətbiqi qətiyyətlə qadağan edilir. 1997-ci il tarixli Ottawa Konvensiyasının ayrılmaz tərkib hissəsi olan preambulasında da birbaşa beynəlxalq humanitar hüquqda təşəkkül tapmış fərqləndirmə və mütənasiblik prinsipləri öz əksini tapmışdır. Yəni, burada mülki əhali ilə, mülki infrastruktur obyektləri ilə, kombatantlar, yəni münaqişə tərəflərinin silahlı qüvvələrinə daxil olan şəxslərin fərqləndirilməsindən söhbət gedir. Mən israrla bu məsələ üzərində dayanıram ona görə ki, Ermənistan qeyd edir ki, o yuxarıda adı çəkilən iki konvensiyanın iştirakçısı deyil. Ancaq burada çox dəqiq və incə bir hüquqi məqam var. Bəli, Ermənistan həmin konvensiyaların iştirakçısı deyil. Amma nəzərə almaq lazımdır ki, Ermənistan 1993-cü il iyun ayında 4 Cenevrə konvensiyasını və onların 8 iyun 1977-ci il tarixli 2 əlavə protokolunu ratifikasiya etmişdir. Həmin protokollarda fərqləndirmə prinsipi və mütənasiblik prinsipi öz əksini tapmışdır və bu prinsiplər birbaşa qeyd etdiyim yuxarıda minalarla bağlı iki konvensiyada təsbitini tapmışdır.
Burada digər məsələ ondan ibarətdir ki, bu cür silahlar mülki əhaliyə həddindən artıq ağır istirablar verir və mülki əhali arasında itkilərə səbəb olur. Və bu cür əməllər birbaşa olaraq beynəlxalq hüquqda beynəlxalq cinayət kimi, yəni müharibə cinayəti kimi qiymətləndirilir. Bunun təsdiqini 1998-ci ildə iyun ayında Roma Diplomatik Konferansında qəbul edilmiş Beynəlxalq Cinayət Məhkəməsinin nizamnaməsinin 8-ci maddəsində tapmaq olar. Yəni bu cür əməllər birbaşa olaraq beynəlxalq cinayətdir və müharibə cinayətini özündə tövsüf edir. Burada məsələnin çox maraqlı digər aspektləri də var. Mən istərdim fürsətdən istifadə edib bunları da aydınlıq gətirim. Çünki bu məsələlər faktiki olaraq çox az hallarda toxunulur və yaxud ümumiyyətlə bunlara aydınlıq gətirilməyib. 19 iyul 2017-ci ildə Belçika Krallığı Beynəlxalq Cinayət Məhkəməsinin nizamnaməsinə bir sıra dəyişikliklər təklif etmişdir. Və bu dəyişikliklər sırasında məhz minalarla bağlı, yəni minaların yerləşdirilməsi ağır istirablara səbəb olan, artıq xəsarətlər yetirən mülki əhaliyə silahların qadağan olunması ilə bağlı təklif irəli sürmüşdür və konkret olaraq minaların tətbiqini müharibə cinayəti kimi elan edilməsini təklif etmişdir. Hazırda bu məsələ dəyərləndirilir və mən ümidvaram ki, yaxın zamanlarda piyadalar əleyhinə minaların yerləşdirilməsi məhz müharibə cinayəti kimi birbaşa tövsüf ediləcək. Burada çox maraqlı digər məqam da var və mən tam əminəm ki, bu ilk dəfə sizin verilişinizə səslənəcək. Ermənistan 4 dekabr 1997-ci ildə piyadalar əleyhinə minaların qadağan edilməsi haqqında konvensiyanın imzalanması üzrə konfransın keçirilməsi zamanı bəyan etmişdir ki, bu konvensiyanı dəstəkləyir və onun müddalarına uyğun olaraq zəruri tədbirləri görməyə hazırdır. 7 oktyabr 2005-ci ildə BMT-nin Baş Assambleyasının 60-cı sessiyasında Ermənistan bəyan etmişdir ki, Ottawa konvensiyasının, yəni piyadalar əleyhinə konvensiyanın iştirakçısı olmamasına baxmayaraq, bu konvensiyanın məqsəd və vəzifələrini tamamilə dəstəkləyir. Ancaq çox təəssüf ki, təcrübədə Ermənistan tamamilə başqa bir münasibət sərgiləyir. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə, Ermənistan dövlətinin, Ermənistan silahlı qüvvələrinin beynəlxalq humanitar hüquqa etinasız münasibəti bu bir hüquqi faktdır. Baxmayaraq ki, qeyd etdiyim kimi Ermənistan həm 4 Cenevr konvensiyasının, həm 2 əlavə protokolun iştirakçısıdır. 44 günlük müharibə çərçivəsində dəfələrlə, total şəkildə bu sənədlərin müddalarını pozmuşdur və bununla da öz beynəlxalq öhdəliklərini pozmuşdur. Nəzərə almaq lazımdır ki, Ermənistan 2005-ci ildə 1969-cu il tarixli beynəlxalq müqavilələr hüququ haqqında Viyana konvensiyasını ratifikasiya etmişdir. Və o konvensiyanın ən mühüm maddələrindən biri 26-cı maddələrdir. Bu beynəlxalq müqavilələr hüququnda təşəkkül tapmış Pacta sunt servanda, yəni beynəlxalq müqavilələrə riayət olunması prinsipini təsbit edir. Ancaq təcrübədə biz görürük ki, Ermənistan Respublikası İstər beynəlxalq humanitar hüquqdan irəli gələn konvensiyaları, protokolları, istərsə də ümumiyyətlə digər beynəlxalq müqavilələri total şəkildə silsilə formasında pozur. Yəni, Ermənistan bununla beynəlxalq hüquqa öz hörmətsizliyini nümayiş etdirir. Nizam müəllim, bax, bütün bu dediklərinizi nəzərə alaraq Ermənistanda bu cinayətkar, terrorçu dövlətə qarşı ittiham irəli sürmək olarmı? Burada iki bir-birindən fərqli problem var. Biri, Ermənistanın dövlət olaraq məsuliyyəti. İkinci bir məsələ, qeyd etdiyi müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər, soyqırım cinayəti törədən şəxslərin fərdi cinayət məsuliyyəti. Hər iki müstəvidə dövlətimiz lazımı addımları atır. Nəzərə almaq lazımdır ki, artıq Azərbaycan dövlət olaraq Ermənistanla bağlı müvafiq şikayəti Avropa İnsan Hüquqları Məhkəməsinə təqdim etmişdir. Digər tərəfdən Ermənistanın bir sıra beynəlxalq müqavilələri pozması ilə bağlı. Məsələn, muzlularla bağlı müqaviləni, irqi ayrı-seçkilik haqqında müqavilənin pozulu, konvensiyanın pozulması ilə bağlı məsələləri beynəlxalq müstəviyə daşıya bilər. Sadəcə bu halda həmin konvensiyada olmuş prosedurlara riayət edilməlidir. İkinci bir məsələ cinayət törətmiş şəxslərin fərdi məsuliyyətidir. Daxili səviyyədə, yəni dövlət daxili səviyyədə artıq
bu işler gördüğünüz kimi hayata geçirilir ve zaruri hallarda Azerbaycan Respublikası'nın imkanı var ki, yani hüquqi imkanları var ki, Beynəlxalq Cinayət Məhkəməsinin də yurisdiksiyasını tanıyıb, məsələni onun başına daşısın. Yəni, Beynəlxalq Cinayət Məhkəməsinin nizamnaməsi hətta iştirakçı olmayan dövlətlərə belə bu imkanı verir. Təşəkkür edirəm, Müsahib Məlim. Çox sağ olun. Siz sağ olun. Qonağımız Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Millət Vəkili Nizami Səfərov idi. Biz 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlılar Mkırtıçyan, Lütfiq Mkırtıçeviç və Xosrovyan Alyosha Aramayisoviçin məhkəmə prosesini və onlara veriləcək cəzanı müzakirə edirdik və eyni zamanda digər məsələlər də, məsələlər barədə də fikir mübadiləsi apardıq. Görüşənədək.